Kesinlikle. Aynen ama. Cevap varyantlarının içinde de 111'e bölünen bir tane cevap verir. Başa düşününce bir tane cevabı aktar tutar. Birini verir de hamısını verir. O da hayli sayıda adet var orada. Bir gün bu şartla diye. Ben bir çansım ben bir şey çok güzel. Ben neyi koştaktan? Zambat sarı da. İkiler hamsını açmıyor. Toplayır o mu? Toplayır ben başa düştüm. 111. 111 mi? 111 biz ağırlığını aldık. Yani o da. Başa yazdım. 100 A üzerine yere 11 üzerine yersin S yazdım. Bu şekilde aldım. 12 mi? Yani 111'i A, B, S'ye vuran da olan tüm cemine. Aha. Alınmalıdır cevap. Düzdür. Bu cem alınmalı da. Burada problem yok ki. Yine bu cemin alınması için buradaki cemdeki ədəd neye bölünmeli mütlək? 111'e bölünen ədəd olmalı. Haydi da. Bildim abi, bildim. Var kimdə sə problem? Mən bu tipli misallar həmişə A, B, C, M, İkinə rəqəm edəyir. Hə, o hər hansı bir ədəddir, nə fərqi var ki? Amma bunlar A, B, S rəqəmlər olmalıdır mütlək. A, B olmaz. 9-dan böyük olanlardır. Tam başa düşdü mü? Yaxşı, növbət. Bu birinci qayda. Tam başa düşdü mü? 2. Hər zeyn zeyizlər, Instagram hesabım Babək Həsənov. Babək Atman Həsənov. Səhv oldum, sənə yardist olmalıydım. Mənim gülüsə kamera oynayır. 2. Dur, oynayın, kamera. Baxın, belə bir şey verir. Bax ki, A, B ədədi verirəm, 2 rəqəmi çıxıram ondan, B, A ədədini. Əgər aldığımız cavab bir rəqəmdirsə, tutaq ki, A, B çıxılsın, B, A, bir dənə P alınıb. Həmin P mütləq 9-a bərabər olmalıdır. Aydındır? İki rəqəmli ədəddən, rəqəmlərin yerini dəyişməklə aldığımız ədədi çıxdıq da, alınan cavab bir rəqəmdirsə, o 9-a bərabər olur. Əgər alınan cavab iki rəqəmli olacaqsa, məsəl üçün, A, B çıxılsın, B, A. İki rəqəmli olur, məsəl üçün, K, L. Aydındır mı? Bu da 9-a bölünməlidir. Aydındır mı? 2 rəqəmli ədəddirsə, 2 rəqəmli ədədini alınırsa 9-a bölünür. 9-a mütləq bölünür. Olsa 9-a 9-a bölünür də, bir rəqəmli alınsa da 9-a bölünəcək. Amma bir rəqəmli alınırsa o mütləq 9-dur. Çünki bir rəqəmlər içində 9-a bölünür. 9-dan başqa 9-a bölünən yoxdur. Aydındır necə? Problem yoxdur ki burada. Biz necə deyirik? Hə? Mən fərqi olmaz. Əgər ədədin özündən rəqəmlərin yerini dəyişməklə alınan ədəd çıxsa, alınan cavab bir rəqəmlidirsə o 9-dur. Əgər 2 rəqəmlidirsə alınan cavabımız. O 9-da bölünür. 9 yoxsa 9. Ha, 9, 9. 1. Məsələn, bax. 21-dən 12. Necə? 21-dən 12 çıxırıq. 9 qalır. 9 qalır. Məsələn, 9. Amma indi məsələn, tutaq ki... 32-dən 23 çıxırıq. 32-dən 23, o tipi olacaq onsuz da. Amma məsələn, tutaq ki, 71-dən 17 çıxıram. Olmaz. 71-dən 17 çıxıram məsələn. Aha, bizim şərtimiz var, əgər bir rəqəmdə alınarsa. Bir rəqəmdə olsa 9, 9-a bölünməyi ilə göstərək də. 71-dən 17 çıxsan, 3, 6. Ha, indi 2 rəqəmdə oldu. 63 oldu mu? 54. Niyə də böyük bu? Onunla istədiyim bir ədədir. Mən bunda cavabda 100% 1-dən 9-a bölünən ədəd verə bilərdim. Misal üçün 7, 8, 9, 9. Bunun deyəcək 1 dənə verə bilər. Uzaq mənim özünüzü də yerinə qoyub tapsaq. Yox, məsələn, sizlər 1 dənə vermir. Məsələn, cavabdan siz getmir söhbət. Məsələn, atıram. Bunu verir. Sonra deyir ki, məsələn, A üstə yəni, məsələn, K üstə yənilsin, K üstə yənilsin, E vurulsun 2. Hesabla. Elis biz. Bilirik ki, karşıda gəlirsin el nədir? 9-a bölünən ədəddir. Ədədin 9-a bölünməsi üçün hansı şərt ödənməsi lazımdır? Rəqəmlərin cəmi 9-a bölünməlidir. Belə olar. Mən karşıda gələk el veriyorsam, deyir istifadə mən bu 2 rəqəmlə ədəddə, düzdür mü? 2 rəqəmlə ədəd veriyorsam da cavabda bizə 1-dən 2 nədir 9-a bölünən ədəd verər. O hey. Onun o cavabda tam, dolarımız var, 9-a bölünən ədəddə 2-yə vurub, o 1-ni yazır. Ha. Yani İspat başka bir şey. Başka bir şey. Mesela rəqəmləri toplayır. Ha. İndi rəqəmləri niyə toplayır? Mən rəqəmləri hardan tapacağım orada nədir bilmirəm. Onda başka bir şərti yadıma salıram. 9-a bölünmə əlaməti. Onu hamı tanıyır. 9-a bölünməsi, ədədin 9-a bölünməsi üçün nə olması lazım idi? Rəqəmlərin cəmi 9-a bölünən olmalıydı, elə deyil. Ədəd 2 rəqəmli olduğuna görə, 2 dənə rəqəmi toplayanda 9-a bölünən ədəd ya 9 ola bilər, ya 18 ola bilər. Burada K ilə L müxtəlif ədədlər olsa, 18 olması mümkün deyil. Elə deyil. Ancaq nə ola bilər rəqəmlər cəmi? 9 ola bilər. Və salam. Deməli, karşıya gəlsin, ev 9-dur. 2 kərə duracaq, 18 cavabı yazacaq. Baxırsınız, ancaq hərf verib,
belə bir şey verir məsələn. Deyir ki, kalsiyum gərək el brosun içini tap. Baxsa heç nə yoxdur da ortalıqda. Ədəd yoxdur. Qiymət də qoya bilmirsən yerinə. Nə qoysan, hamısında baxsan müxtəlif çantlar alırsan. Amma rəqəmlərin cəmi dəyişilməz qalır. Başa düşürsən necə? Ali. Burada problem yoxdur ki. Keçək üçüncüyə. Mən burada üç rəqəmli ola bilərəm sizə. A, B, C olur. İndi izah edəcəm bunu. O da bu. Tutaq ki, ədəd biz A, B, C ədədidir. Bundan çıxıram. C, B, A ədədidir. Alı, K, L, M. Belə bir şey alınır. Belə mi? Ədədin özündən tərsini çıxıram. Bir də belə bir şey ola bilər. A, B, C. C, B, A. P, P. Baxın, əgər belədirsə, A, B, C-dən C, B, A-nı çıxanda almışıqsa, ortada duran ədəd, yəni L nəyə bərabərdir? Cəmdən. 9-a bərabərdir. Mütləq, həmişə dəyişilməz qalır. Aydın mı? Əgər A, B, C ədədindən C, B, A-nı çıxmışamsa, ortadakı həmişə nədir? 9. 9. Kənardakıların da cəmi, bu ikisini toplayanda nəyə bərabər olacaq? 9-a bərabər olacaq. Yəni, K üstə gəlinsin, M-də bərabərdir nəyə? 9-a. Bu da 9-a. Bu, məsələn, belə bir şey verirdi ki, A, B, C, çıx C, B, A. Məsəl üçün 297. K, E, 3. Belə bir şey verir. Sonra deyir ki, kalsiyum gəlsin, eli tam. 15. 6 ilə 9. Bu, biləm ki, sırası 9-u. Bu ikisinin də cəmi nə olmalıdır? 9-dur. Deməli, bu nədir? 6-dır. 6 isə gəlsin 9, bərabər olacaq 15-ə. Birbaşa cavab çıxır. Tam başa düşürdün mü? Hər mənim bəs... Əgər burada iki rəqəmlər də alınıbsa, hər ikisi 9. Bəli, 99 olur. Həmişə. Bəli. Onu verib, deyə bilər ki, şey ta... ABS-ni... O ədədləri. Yox. Dibi sənə də deyə bilər. Məsəl üçün deyək ki, A üstə gələ, B üstə gələ, senin ən kiçik qiymətini tap, ən böyük qiymətini tap. Belə deyə bilər. Amma məsəl üçün konkret olaraq deyə bilməz sənə. Başa düşürdün mü? Sizin dediklərinizi özümüz orada yerinə qoyub deyə baxa bilərik, dəyələmi? Həmişə alınmır, elə şeylər var ki, alınmır. Nə qədər yerinə də qoysan, qoyamadır. Amma konkret qaydadır da bu. Bəli. Yəni, məsəl üçün, sən bunu yerinə qoyub qiymətlər ala bilərsən. Amma gör nə qədər, əmin ola bilməyəcəksən axı. Tox ki, bir dənə qiymət qoymuşsan, əmin ola bilərsən ki, bir dənə qiymət qoymuşsansa bu doğrudur. Eləsi var ki, məsəl üçün, bir dənə qiymət qoyanda doğru olur. Amma ikinci başqa qiymət qoysan doğru olmur, ödəmə bərabərsiz. Aydın necə? Videosunu çəkirəm, hə? Problem var bunda? Yaxşı, növbəti, 4. Mənə bəs kənardakilərin cəmi ortaya bərabər olur. Bəs hansıdır mənim? Olsa ortaya bərabər oldu. Karsa gələk M, elə bərabər oldu. Bir şey oldu. Maksimum 200 MB. Bu 9-dur. Bu da mən elə yanda var ki, kənardakilərin bizə bərabərdir ortadakı nə? Amma ortadakı 9 saymı, dərəfinə belə bir saymı. Hə, hər şey 9-9 oldu. O hansıydı mənim? Eyni qaydad da. Mən, bu da 9-dur, bu ikisinin cəmi də 9-dur. Bərabərdir də kənardakilərin cəmi ortaya gedirəm. Olan desin ki, mən o 900-dən yenə başqa bir 8 olar. Yox, olmaz. Həmişə kənardakilərin cəmi 9-a bərabərdir. Ortadakı da həmişə 9. Bu üçündən bu üçünə çıxmalıyam mütləq ki, bu qayda ödənsin. 4. Tutaq ki, belə bir şey verir. A, B, üzərinə gəlirsin B, C, üzərinə gəlirsin C, A. Və burada da bizə verir A, B, C. Bax, belə olanda birbaşa yazıram, bax. 1, 9, 8. Həmişə. Yəni, burada A-nın, B-nin, C-nin nə olması maraqlı deyil, ha, ardıcılıq önəmlidir. Yəni, əgər buradakı ədədlər hərəsindən bax, A, B, C, burada da A, B, C-dir. Düzdürmü? İstifadə eləmişəmsə, burada da eyni ədədlərdən həmin ardıcılıqla düzmüşəmsə, məsəl üçün, mən bura... 2, 9, 7 ola bilməzdi məndi. C, B, A-da yazsaydım, belə olacaqdır. 1, 9, 8... 2, 9, 7 ola bilməz. Hə? 2, 9, 7 ola bilməz. Niyə ki, niyə olmur? Hə? Niyə olmur? Həmişə ilə alın. İspat edin. Sonra bir bərabərliyin bir tərəfində bir hissəsini keçirirsən, bir hissəsində bir hissəsini keçirirsən, belə tapırsan. Növbədən böyük olar. Hə, ispatları var, hamısının var. Bunlar sadəcə ədədlərin nəzəriyyəsindən ikidir, mən o tərəfinə girmək istəyirəm, ispat istəyirəm.
Yaxşı, dördüncüyə baxdıq. Burada problem var ki, məsələn? Yüz var. Bələnsə, üçlüyün toplayanda olur. Hə, ancaq bu halı. Məsələn, bu ABC vermiyi B-yə də verə bilir. Bax, üç bucaq kvadrat verir, məsələn, deyək sonra ulduz üç bucaq verir, sonra kvadrat ulduz verir. Sonra da burada yazılır kvadrat, üç bucaq. Zaman 1,9. Yəni, bizim üçün dəyişən bir şey yoxdur. Yenə də. Əgər belə bir arzuluq verirsə, 1,9,8. Burası hökmən 2 dənə fərqli, hər ələtdən 2 dənə fərqli ola bilər. Bəli, hərəsində bir dəfə yəni 2 dənə A, 2 dənə B, 2 dənə C. Bəli. Aydın da bu? Bəli. 5. Baxın, bunu şərt olaraq yazsın. Ulduzların yerində bir dənə rəqəm olar. Bir dənə ola bilər, iki dənə ola bilər, üç dənə ola bilər. Nə verir, versin, bizim üçün fərqi yoxdur. Bizim üçün önəmli olan nədir? Sonuncu rəqəm. Hər ulduzun yerində. Hər ulduzun yerində nə istəyir, versin yəni. Üç dənə də yaza bilər. Sadəcə mən şərt olaraq yazdım ki, orada nə istəyirsə ola bilər. Əsas bizim üçün önəmli olan sonunculardır, ona görə bunu yazdım bu şəkildə. İndi, əgər 3 dənə ədədi bu şəkildə toplayıramsa və A, B, C, müxtəlif ədədlərdə elə deyil, əgər onlardan biri olduğu kimi aşağı düşürsə, bax, burada varsa, yerdə qalan ikisinin cəmi ona bərabər olur həmişə. Ona? Bəli. Aydın oldu mu? Va məsələn, sadə bir nümunə yazacaq. Orada mən ölkələ deyəcəm. Tutaq ki, A, C, bəli. Orada başın sözünü kəsim, orada aşağıda A da ola bilər də, B. A olsa, B olsa gələk, C olmaz. C də olsa, A çıxıq, B olacaq. Aydın oldu, necəm? Mən deyəcəm, məllim, A, C olsa, məllim. Yox, məsəl üçün, tutaq ki, bax, A düşüb aşağı. Bəli. A aşağı düşsəkdir, B ilə senin cəmi onu eləmək. Bunda B yuxarıda olar, nə yəni ki? Bir fərqi yoxdur, nə fərqi? Mən bilirəm, o nədir, o qaydancaq, B olanda yox. Yox, onun fərqi yoxdur. Onda bura hamısını yazmışsın, yaz. Yəni, onun bizim məsələdir, o məsəl üçün kitabı götürə bilməyəcəm, hə? Yəni, bir. O da var ona aid, misallar. Hər halda, onun malı edə bilməyəm. Bir. KL, üstə yəni, sin. L, M. Bu da M, N. Alın nə? 1, M, N. Bizdən istəyir bunu. M, üstə yerləsin, M. Evlən, evlən cəmi mən. Baxın, indi bu qaydaya necə əsaslanacaq? Nə düşüb aşağı? N aşağı düşür, belə deyil. Əgər N-imiz aşağı düşübsə, L ilə M-in cəmi nə olmalıdır? A ilə çoxdur. 10. Belə deyil. M ilə cəmi, K ilə də 10. Mən belə deyəni düşürsəm. Bax, N aşağı düşübsə olduğu kimi, L ilə M-in cəmi nə olmalıdır? 10, 10. Bu da da M ilə L-in cəmi nə olmalıdır? 10, 10. 0 yazdım, 1 yadda qaldı. L ilə M-in cəmi nə olmalıdır? 10. 1 də yadda. 10, 1. Məsələn, məsələ bu. Mənim inanın Allah, biz mən hələ bu qaydaları dinizə də görəm. Biz orada özümüz işləyirdik. İnan Allah, da beyin yanında tərtəmiz. Aynı oldu mu? Düzdə yenə bir o çətindir, yəni mövzu olaraq çətindir. Amma bu qaydalar ipucuları çox kömək edəcək sizə, yəni. Bunu başa düşdür. Yəni, bunlar sizin özünüzdə var bu qaydalar. Özündə deyəm ki, o anda deyə öyle. Hər dəfə nə yazdığım da. Onu deyəməm, göndərərsən və görürüz də. Problem yoxdur. Bu da video sizinizdə 40-40 oldu da, 5 dəqiqə, 5 dəqiqə də dedim belə. Ha, elə də eləyə bilərsən, ya da hamısı bütün videoları atarsan mənə birləşdirir. Ha, birləşdirir sözü. Bir qoyarıq, o bir şey. Ən yaxşı variant oldu. Bunlar əzbərləmə görə deyəm, bunu yəqin kimi olardan mənə. Hə, təbii ki, çox kimi olar. Aydın olmayan bir şey var, bax, çətin səviyyəni sualdır. Hə, çətin səviyyəni sualdır. Amma asan ki, görürsünüz, qaydan bilən çox asan olur. Siz deyirsən. Hə? Yox, sən də qaydanı bilsən ki, bu işinin cəmi 10 idi, və salam. Amma həmin anda o ağla gəlmək məsələsi var. Zəhb oldu 110. 110. 4 tapdıq 110. Bax, el üstə gələk M neçədir? 10. 10. El üstə gələk M deyil burada. 10. Neçə eləməlidir? 10. 0 yazdım, 1 yadda. El üstə gələk M 10 eləməli deyil. 10. 1 də yadda qalmış, neçə olur? 11. Mərtəbə tuxlandı. Çox da. Aydın olmayan bir şey? Çox gözəl. Yaxşı, 6. Bu 8 qaydadır da bu. Hə, 7-8 deyirəm.
kamera aletin şeyi. Hepsi çok şey çalma olayı ama o xüsusi şeyler için her şey, her misallar için. Bunlar ümumi mesela için de 100 misaldan 50'si için bu kaydalar geçerlidirsə, elə kaydalar var ki ancaq bir misala tətbiq edə bilirsən, başkasına tətbiq edə bilirsən, onun qaydətimi yazdırmalı için. Onun gibi özünü çıxartmalısın. Siz işləyə bilməsəniz də bir yerdə baxacaq olsunuz zaten yani. Bunların içindən çıxırdı onlardan. Hə, əslində bunlardan çıxır ama daha hər əsində xüsusi yazıb, o qədər şey, nə qədər çox qayda olursa onu yadda saxlamaq çətinləşir. Yaxşı, 6. Bak, bura qədər hələ ki biz nəyə baxırdıq? Toplama, çıxma, bunlara baxırdıq, elə deyil. İndi bir də baxaq, vurma üçün xüsusi qaydalar yoxdur. Çünki vurmada ancaq nəyə diqqət edəcəyik? Bölünmə əlamətləridir, məsələn 9-a bölünərdə tapırsan, 3-ə bölünərdə tapırsan, ona baxacaq. Bir də nəyə diqqət edəcəyik? Məsəl üçün, tutaq ki, axırı 5 ilə birdir. Düşünəcəyik ki, nəyə vuranda 5 olmalıdır. Bilməliyik ki, vuruqlardan biri mütləq 5 olmalı ki, sonu 5 ilə bitə bilsin ədəb. Belə-belə şeylər də, yəni, o şeydir. O biraz diqqət tələb edir, yəni sizdən asılı bir şeydir, məndən asılı bir şey deyil. Amma, məsəl üçün, tutaq ki, axırı 7 ilə bitir. Ya da axırı 3 ilə bitir. Mən oturub düşünməliyəm ki, axırı 7 ilə nə ola bilər? Çox şey. Axırı 7 ilə bitsin. Çox şey. Həmin o mümkün qiymətləri yazmaq lazım olacaq, yoxlamaq lazım olacaq. 3, 9, 1, 7. Hə, 3, 9 ola bilər, 1, 7 ola bilər. İndi hər ikisini qoyub yerinə yoxlamaq lazım gəlir ki, məsələn, 3, 9 mü ödəyəcək, 1, 7 mü ödəyəcək. Aydın oldu necə? Ona müdaxilə eləmək olur, qayda yoxdur xüsusi. Amma bölünmək üçün var. Baxın, əslində çox sadə bir bölünmə qaydasını bilirik. Hansıydı o? A-nı B-yə böləndə S, bir də qalıq alınırdı, düzdürmü? Bunu bilirik də. İndi burada ən önəmli şərtimiz nə idi? Həmişə bölən qalıqdan böyük olmaq məcburiyyətindədir. Yəni, B həmişə böyükdür nədən? Qalıqdan, mütləq. Əgər bu şərt ödənirsə, onda A bərabər olur, B vurulsun, S üzərində gəlinsin nə? Qalıq. İndi çox bəsit kimi görsənən bir qayda misallarda necə tətbiq olunur, gələcəm indi onun üstünə. Əgər, burada yazaq, indi onu 7-ci qayda kimi yazmıram, elə bunun içində yazıram, normalda 7-ci qaydadır o. Əgər S də böyükdür qalıq olsa, yəni o olmaq məcburiyyətində deyil həmişə. Ayrıca bunun atomun qismət böyük. Məsələn, bax. İndi yazacağım. Əgər bu olsa, onda 35 misalcın bölü 17. B və S-nin yerini dəyişmək olar. B və S-nin yerini dəyişdikdə qalır, sabit qalır. Nə deməkdir bu? Bax. Mən bunların ikisinin yerini dəyişirəm, A-nı S-yə bölüb, B-ni tapıram, bir də qalığı tapıram. Aydındır mı? Amma nə dəyişmir mənim üçün? Qalıq dəyişməz qalır. Aydındır? Bir orada bəzi misallar var, onlarda çox lazım gələcək bu. Məsəl üçün, burada dəyişən verib, burada da dəyişən verib, amma burada ədəd verib. Ya da burada ədəd verib, burada dəyişən verib, burada da ədəd verib, burada da dəyişən verib. Aydın necə? Məsələn, burada bir dənə ədəd verir, burada bir dənə x verir, burada da bir dənə ədəd verir, burada da bir dənə y verir. Sonra ki, x-ə görə y-i tap. Mən həmin qaydanı, bu qaydanı yadıma salacağım, B-nə S-nin yerini dəyişməyi. O x-lə ədədin yerini dəyişəcəm. Bunu buna bölürəm, ədədə bölmək olur, natamın qüsuməyədə tapma olur. Misal da göstərmə var, bir dənə. Çox sadə yoluna göstərmək olur, nə var ki? 9-u bölürəm 4-ə, necə eləyir? 2, qalıq 1, düzdür? İndi mən baxıram ki, bu bundan nədir? Böyük. Böyükdür. Onda bunların ikisinin yerini dəyişsən, nəsə dəyişəcək? 9-u 2-yə böləndə 4 eləyib, qalıq yenə 1 qalır. Aydın oldu mu? Ən sadə nümunə. Amma məsələn, mən 9-u 5-ə bölsəm, 1 eləyir, qalıq necə qalır? 4. Qalıq necə qismətdən böyük olur? 4-dən böyükdür. Onda mən bunların yerini nəyə bilmirəm? Dəyişə bilmirəm. Dəyişsən 9-u 1-ə böləndə 9 eləyir, qalıq qalmayacaq. Hə? Hə, o heç, bu ödəyir həmişə. 1-i 5-ə vurum, üstünə 4 gəlir. İndi o ədəd x söhbətində izah edin. Aha, yazaq. Nasıl halda olur olsun, dəyişmək var mı? Ancaq o halda ki, qismət qalıqdan nə olsun? Bölgənin məsəl üçün, orada hədi qismətin yerində verər, 5 verər, el verər, yuxarıda da verər, məsəl üçün, yəni 6. Dəyişmədik. Gözün, bunun bölünmə ilə olanın içərisində olmalı da olmaq. Deyil ki, bax, hazırlıqlarım da olmalı. Daha çətin səviyyədə verib dər ondan. Çətin səviyyədə ondan. Zeyt,
Bana bekle. Son yapalım. Çetin seviyede burada. Ben ümumiyyətcə bu çətin səviyyə düşənlərdir. Düşə bilər, nəyə şübhəsin ki? Yəni düşə bilər. Çətin səviyyədə 12-ci sol. D, Y, E. Bölünsün. 18. Bir tane sol. Yox, bu deyil. Bir de saniyə qarışdırdım sualı. Bayaq var idi. Çətin səviyyədə bilirsən sualı bu. Bir de saniyə. Sualı gördüm də sonra bitirdim. Hadi getdi o sual. Sual qasıb, müəllimi salıb çöllərə. Məsələn bu, deyək. 108 bölünsün R 13 qalıb M. Eləsə yerə M istəyir. İndi mən baxıram ki, bu bir rəqəmlidir, bu iki rəqəmlidir. Bu bir rəqəmlidir, bu iki rəqəmlidir, tamam? Sizin içində 13 dənə olan nədir? İndi mən bunların yerini nəyə bilərəm? Dəyişə bilərəm də, qaydaya görə deyil. Onda 108-i böləndə 13-ə alınmalıdır R, qalıq M. Dəyişməməlidir, dəyişməyə deyil. 108-i bölürəm 13-ə neçə dəfə düşür? 8 7 7-dən sonra 7 deyim mənim onun 9 8 dəfə 7 dəfə çəndə 2 21 91 eləyir düzdürmü ödəyir 8 dəfə olsa 38-ə 24 8 8-ə 8 104 eləyir düzdür 8 el oldu 8 bu da 104 qalıb neçə qalır 4 4 M tapdım 8 M tapdım neçə Yaşı bət tərsinə olsa necə olacaq müəllim? Misal üçün qalı oradan böyük olsa, o düşməzdə o elə yəqin ki. Yox, elə verə bilmədə, onda tətini necə tapasın? Mənim bu çətin səviyyəsi aldı. Hə. Mən indi o onlara təhəll edəyim. Necə? Gerin dəyişmədən. Yox, olmur. Gerin dəyişmədən məhəll edə bilməsən. Olmur elə. Mümkünsüz. Bəs deməliyim, abərbərdir, vursu ilə bu üstə gəlir alır. O cür yazacaqsın, amma yazmağın bir faydası olmayacaq da. Aydın necə? Ya sən belə yaza bilərsən, belə demirsən. 108 bərabərdir 13 L üzərinə gələk M. Bu yazdığı yazmağın sənə heç bir faydası olmayacaq. Yəni işi daha da çətinə salacaqdır. Mən ilk asanlaşdım. İndi bunu harda tətbiq edirəm? İndi gəlirəm də orada. Səbirli ol. Buna qədər başa düşmüşük. Problem yoxdur ki. Bax indi məsələn belə bir şey verir. Sağ dedik ki P bölünsün 13 Alınır bir dənə K, qalıq olub 3, sonra K bölünsün 7, alınır bir dənə E, qalıq olub 2. Tamam? Sonra mənə deyir ki, P'nin 91-ə bölünməsindən alınan qalığı tap. Bax, bunu da bax. Necə tapar? 13-dən 91. Baxın, burada P nəyə bərabər olacaq? 3K plus 13. 13K plus 3. K nəyə bərabər olacaq? 7. 7 L. 7 L plus 2. Düzdür. İndi mən bu K-nın bu qiymətini gətirib burada yerinə yaza bilərəm mi? Bax, bu bizdə K-dır da. Elə deyil. Gətirək yazaq yerinə. Neçə olacaq? 13 vurulsun. 7 L. Üstə gəlinsin 2. Üstə gəlinsin nə? 3. 3. Var mı burada problem kümləsə? Bunu buna vursaq? 91. L. Üstə gəlinsin. 13 2-yə vuranda. 26. Üstə 3 gələndə? 29. 29. Sonra mənə deyir ki, qalığı tap. Bunu da tap, bunu da. Bunu 91-ə bölsəm. Neçə eləyir? 91-i 91-ə neyəcək? Qalıqsız bölünəcək. Elə deyil. L plus 29. Deməli, natamam qismət bizdə nə olacaq? L. L. Qalıq necə qalıq? 29. Zəlidir. 91 eləyik. 91 eləyirsə gələ 29-u. 91-ə bölmək. 91-ə bölmək, hə. 91 eləyirsə qalıq. Qalıq 29 qalır, o heç. Hə. Natamın qismətində qalır. Natamın qismətində el. Əlim.
Aydın oldu? Evet. Yani ola bilər ki orada 91 el olmasın, başka bir şey olsun. Yok. Hə, belə misalda həmişə yox, 91 el olmasın, başka bir şey ola bilər. Məsəl üçün, 91'in bölündüyü bir ədəd ola bilər. Məsələ, tak ki, neçədir orada? 7 ola bilər bir məsəl üçün. Aydın oldu mu? Misal ilə tərtib belə ki, cavab gəlsin. Bölünsün. Hə, yani, misal tərtib bölünən misallar da, yəni tərtib olur. İndi burada bir dənə incəlik var, boyunca. Əgər alınan cavab, tutaq ki, indi həmişə belə vermir də, bəzən olur ki, çıxmaqla verir. Aydın mı? Misal elə verir ki, burada biz alırıq, tutaq ki, 91 el çıxılsın 29. Belə şey olur məndə. Ola bilər, gələ verin, yazacaq bunu aydın mənə. Məsələn, belə bir şey gəlir, çıxır, mənfi olur oradakı. Onda nə edirəm? Onda, burdan əgər çıxılsın 29 şəklində ifadə almışamsa, bölənimiz nədir? 91. 91-dən həmin o qalan qalığı çıxıram, mənfi olan qalığı çıxıram. Neçə eləyir? 91-dən 29-un çıxsam, eləyəcəklər 62. 62. Mən bir dəqiqə var, onu dinlədim. 91 minus 7, 91 el minus 29. Orada mən nəyə görə çıxır ki, mənim? Nümunə yaz, bax, onu başa çürməyəcək. Bak ki, bax, x bölünsün 18, el qalıq 5. Y bölünsün 18, k qalıq 7. Sonra da deyir ki mənə, tutaq ki, x çıxılsın y-ın 18-ə bölünməsindən alınan qalıq tap. Bu nəyə bərabər olacaq? X bərabərdir 18, el çıx, üstə gəlsin 5. Bu nəyə bərabər olacaq? Y bərabərdir 18, k plus 7. Plus 7. İndi mən nə eləməyə çalışıram? X-dan y-ı çıxmağa çalışıram. Bundan bunu çıxsam, nə olacaq? 18 L-dən çıxmış olacağım 18 K-nı, düzdür mü? Minus 12. Deməli olacaq nə bu əslində? 18-i çıxardacağım mötəzi xaricinə, L çıxıb K, düzdür mü? 5-dən də nəyə çıxmalıyam? 7-ni. 7-ni nə edib? Çıxılsın? 2. X-dan y-ı çıxıram axı, düzdür? Qaldı mı mənfi 2 burada? Belə tiplə olanda bu 18-ə nə edir? Qalıqsız bölünür, bundan işim yoxdur. 16. Nə qaldı burada? Mənfi 2. Amma mən qalığı tapmaq üçün nə etməliyəm? 18-dən ikisini çıxmalıyam. Olacaq 16. Sizin cavablarınızın içində mənfi 2 ilə cavablar da olacaq ya da müsbət 2-ni verəcəklər cavablarda. Amma o çətdir. Yəni mənfi qalıq anlayışı yoxdur. Mənfi qalıq olur. Mənfi qalıq olduğu zaman. Ona görə bunu nə etməliyik? Müsbət götürmək məcburiyyətindəyik. Cavab 16-dır. Bəli. Tam başa düşdük?